Ата-аналары Хытай дайырлары тарапынан йыгылыш лагерлары камалган уйгыр ва казак балалар тутып турылып аткан лагерларның көрүнүшләре отырга чыкты. Бу мәркәздә бүтән көн катык бехатерлек тәдбирләре асылда фақат Хытай теле үгитилдеган булып, балаларның ташкы дөнья белән булган алакысы бүтәнләй үзелгән. Шуның белән бергә этрапи иге самла ва тикенлек симла белән коршап камал кылынган. İslam Cəmiyyəti Milli Qaraş Təşkilatı tərəfindən Avropanın Nurgun şəhərində Şərqi Türkistan üçün oyğunuş yığınları ötküzüldü. Bu fəaliyyətlər Şərqi Türkistan üçün tirişiş, insaniyyət üçün tiriliş şüarası da Avropadakı Nurgun şəhərində ötküzüldü. Bugündən başlayıb bu fəaliyyətdə dua qılış, məktub yazış qatarlıq usullar arqalıq kişiləri zulmğa qarşı oyğutış məqsəd qılındı. Алмы şirkətinin bir Xitay xadimi casusluq bilan ayiblandı. Amerika Federasiya Təşkiləş İdarəsi başlanğan təşkilişdə Алмы şirkətinin Xitay xadimi qolğa elendi. Federasiya Təşkiləş İdarəsi bu Xitay xadiminin Алмы şirkətinin avtomatik maşınığa dair məxfi fikirlərini oğurluğanlıq haqqında təşkiləş başıldı. Malaysiya hökuməti Xitay şirkətinə hüdüdə verilən 20 milyard dollarlıq tömür yolu qurulışını ötən il vaxtlıq toxtatqan olub, yaxında əməldən qaldırğanlığını cəkar qılğan idi. Xitayının quruş çıxımlarını yarımə düşürüş haqqında Malaysiyaya yeni təklif bərgənliyi oturğa çıxdı. Dairlə Xitay şirkətinin təklifinə qarşı Malaysiya hökumətinin quruluş turunu əməldən qaldırışa mail ikənligini, baş minister Mahathir Muhammadın quruluşunu yenidən gözdən keçiriş yoki toxtutuş haqqında təqi ifadə bildirməyənligini aşkarladı. Avropa Parlamenti Venezuela'da özünü vaqtlıq prezident deb ilan qılğan öktükçi rəhbər Guaidoni itiraf qılış qərarı çıxardı. Tönöy gün Brüsselda ötküzilgən Venezuela vəziyyəti namlıq yığında əzad dövlətlər bu Latin Amerikası dövlətindəki yeni vəziyyətə qarab çıxan idi. Bugün qərar layihəsi məqullandı. Layihədə növbətki hökumət kişilik hüquq təcavüzçülüklərinin tezdən toxtuşu kerak deb çağırıq qılındı.